Kanala abone olmağı ve bildirişler açmağı unutma. Salam dostlar, Triginta Septem kanalındasınız ve salam Gonishi oyununu oynuyoruz veya Hello Neighbor oyununu oynuyoruz. Bir tane kaçan gede görürük, topun arkasıyla topa tepi vurur, xiyar da niye tepi vurursan eğer kaçırsansa ve niye ben mouse ekranda görürüm, xeyir ola. Ha, so itirdim mouse'u. Top. Tak bu oyunu heç oynamamışam. Bu oyunu heç görməmişəm. Bu oyunun ancaq adını eşitmişəm. Və bir dənə şkafa oxşar dayda görmüşəm orada burada. Və salam. Qışqırtı bağırtı. Kimsə arvadını döyür. O bir de gördü bizi. Allah xiyar, hara geçsən? Başın girmeyen yere bədənini niyə soxursan? Kışkırtı, bağırtı, əlinə əlcək taxıb, qatildir 100% və bizi gördü, bax. Gördü, sən öl gördü. Ah! Ne? Ve ne baş verir? Tak. Ay bile gelir arkamız zoğraş. Tak şkafın içine gizlenebilirlik. Tak yarara geldi girdi. Sonun gözeline. Ben yokum. Ben burada yokum. Ay sen. Alan. Gel tap, gel tap. Uğraş. Gel bile. Gel kaçak. Gel. Gel kaçak. Gel. Gel. Gel kaçak bile. Şart. Ay, Şəbzül. Ay, Şəbzül. Şəbzülün becinə deyil. Şəbzül açara hara qoyub bəs. Nə oldu? La vızqırt get da buradan. Allah bilmirəm nə baş verir, nə el... Vur sənin bilet a**! Cındır, burada deyiləm. Oh, inandı. Ay sənin a**! Öz qırıl buradan. Oy bile, hara apardı bizi saldı. Ne? Ne? Ben bu evi istiyorum.
Oh, garşok. Ay kapını ört om. Ay sen evinde öz evimde kimim? Kırıl buradan. Ay senin Getdi ya sen evini işgal eləməyə. Davay bilet. Desan tuttum temanı. Gel ha gel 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 ha nerede gel oh oh pomidor nazada bak bunun orta parmağımı görmek istesen ha hava abi de Gonşi evinde nesə poxlar çevirirsen bilirim seni tapacağım da yani. Tapıb özünə yedirəcəm poxlarını. Xiyara bağı ya aynadan qayıtdı girdi evə. Ay sənin a**. Bla bla ayna bağlıdır. Sənə a**. Qırıl buradan. Götünə başını, götünə başına yaxmaya heç kimsən bilet. Heç kim? Eşitdin hə? Hə, filf, ay bilet. Valla şkaf, şkaflarına baxırdım de. Ay sənin an ya. Vidna fasonuna bak oğraşın. Nerede bu indi? Nerede ki? Gicdan pet kapını ört. Aaa vaa vaa kapının arasında ne tarz çıxdı ya. Pomidoruna zada bak bunun. Oğraş şimdi sen evine gedin buradan sen de bak. Abi la çıx da. Abi bile yaxı gedəsi olmadım. Xiyara bax geldi bizi. Xiyar təbi vurdu stolu öz başına düşdü stol. Oğraşa bax. Qoy qoy çıx. Ay qoy çıxıram sən ol çıxıram evi. Ala evinə girmirdim çıxırdım sən ol. Neyse. Böyle bunu baka. Allah xiyar evinde bütün oynal. Dal sana. Ben bura çıkmak istiyorum. Ben sahi işini eləmirəm. Gel, gel çıx. Gel çıx. Gel çıx. Hah, gel. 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 Gel bodybuilder gel. Gel. Yüngül atletika şey bled. Çempiyonu gel. Gel. Tuttu sen. Neter. Uğraş başımı ağrıdır. Bu polkaları buraya ile belə koymuyorlar. Bak yarım saat buralarda fırlanandan sonra bunu tuttum ki. Polkaları ile belə koymuyorlar. Burası sual. Okey polkalara çıxdıq. Bəs ondan yuxarı. Buradaki karabkaları götürmek olur. Olur. Aa olurmuş. Allah bunu deyin de namana bayağı da. Ay senin Xiyarın karabkalarını atıştırdım kaçtım. Allah sen ne hürmetsiz konuşursan ha.
Adayelle hoppanıram da kapında. Ne olur be, sana cındır adam sana. Herranıram da prosto. Boş karpkalarım var, oynuyorum. Ne olur ki, pulumlandı. Ha, haradasan? Gel çat. Gel çat. Ha. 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 Sual, aynanın neyle qırıq? Ay bilə, daş sat götürər deyə gerek. Gəl oğraş, gəl. Pülisos, pülisos götürdü oğraş. Oğraş getdi mə? Ala, qırıl getdən ala, ıh nədir, bak, ıh nədir edirsən. Çıx getdən, nə olar, yer ged evin eşiğinə də. Bu iş? Sen öl təsadüf idi bu. Allah heç nə, babu açar. Bu maşını bura boşuna qoymuyorlar böyük ehtimal. Bu açar bardaçoku falan açmalıydı yəqin ki, amma bardaçokun da açarı yoxdur. Onda bagajın da açar olar da. Açmır axı. Buy. Açdı. Deyəm bunu nətər götürürdük? Deyəm bu nədir belə? Daşdı nədir? Aa, magnet. Aa, magnet, at açarı. Bunu da at, lazım demək iş birə. Aa, deyən, bu açar bəlkə lazım oldu bizə. Bununla nəyə açdıq biz? Otağı. Yadıma düşdü, davay, get, qırıl. Tak, magnetlə... Tak, mən belə başa düşdüm ki, biz ora çatmalıyıq, bax ora. Vəbşə, mən bilmirəm bu oyunda hara çatmalıyıq, nə eləməliyik. Bizim məqsədimiz, ya bu padvala girməkdir. Amma yox, padvala girməyin girişi yoxdur. Məncə bunu açmaq lazımdır. Bunun üçün də atvörka zadı lazımdır. Atvörka da yox, buna qaz açarı lazımdır. Qaz açarı, yaxşı. Orada lapatka var. Alaba, burada bir nəsə var. Mən onun içəri baxmaq istəyirəm. Ora görməmişəm necə keçmək lazımdır. Gəlin, kırşaya çıxdığımız kimi bunu da belə eləyək. Bura, karabka qoyaq. Və çıxaq, baxaq, görək orada nə var. Bax, sırf məntiqim onu deyir mənə. Bu deməli, bu oyun haqqında eşitmişəm ki, padvala girməliyik. Padvala girmək üçün də qapı açmalıyıq. Ah, ah, nəsə görürüm orada. Açarı götür. Açarı götür. Başqa nə... Tak, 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 bu nədir? Bu nədir belə? Diyan, deyəsən başa düşdüm bu nədir? Bu qıfılı açmaq üçün dəmirdir. Skyrimdəki. Diyan, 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 çatdı mənə, çatdı mənə. Sən öl, çatdı mənə. Çatdı mənə. Tak, o qaz açarı görürsünüz. O yəqin buranı açmaq üçündür. Amma oranın qıfılını açmaq üçün, o da görürsünüz qıfıl, yox ha, qıfıl deyilmiş, gözü görüm haradır. Nəysə. Gəlin dal tölə çıxaraq.
Ha, görsüz, görsüz. Uf, düz elədim, uf, düz elədim. Oy, sənin a**l ya! Uf! Bilsiz, oyun qorxulu deyil ya, oğraşa bax elə çıxır. O s**k ya da o s**k. Ama oyun qorxulu deyil, bu qəfildən çıxır. Özə belə elə, hıh, nə olub, hıh, hıh. Vabşam, oğraş qəfildən çıxır və çox pis çıxır da. Həfsə, buranı açırıq. Çıxırıq bura. Burada lapatka var idi altta, onu götürə Ne var burada? Burada ne var? Otaq. Uşaq otağı da la. Uşaq otağı da içeriden bağlanıb. Və... Bura ne? Bura bunun için girmiş. Aydındır. Magnet bizə lazım olar, olar. Bu qaz açarı inanmıram lazım olar. At geçsin. Ben bunu keşf eləmişəm təzəliklə. Sən demə belə baxmaq olurmuş. Bura nədir? Hə, bura bu otaqdır. Bunu keçən dəfə biz baxdıq, bilmədik bu nədir. Sən demə bu belə açarmış, açarıymış. Oraş hardadır indi? Aç aç aç, davay gir gir gir. Və nəhayət podvala gəldik, girdik, amma oyunu buyurda bitiririk bu bölümünü. Oyunun davamını istəsəz like eləyin, orada nəsə gəzir. Nəsə tərpənir orada, yoxsa mən gözümə elə görünür. Nəysə, oyunun davamını istəyirsinizsə, videonun altına like atmağı unutmayın. Şərhlərdə də yazın ki, istəyirsiniz davamını. Mən də davamını çəkim. Heç qorxmuram bu oyuna, qətiyyən sadəcə olaraq qonşu cındırdı. Salam.